Kanalımıza müraciət edən Həsənli Bəkir əvvəllər günü 10 manata su satıb özünü dolandırmağa çalışırmış. Lakin karantin rejimi başlayandan onun da qara günləri başlayıb. Üçüncü qrup 50 olan Bəkir kirayədə yaşadığını, evin pulunu verə bilmədiyini deyir. Müsahibimiz qeyd edir ki, dəfələrlə Biləqədi rayon icra hakimiyyətinə müraciət etsə də, onlayn şikayət yazsa da, baxan yoxdur. Ətraflı video müraciətdə. Sözüm dövlət orqanlarınadır, dövlət qurumlarınadır ki, yəni belə bir çıxmasın. Mən 3-cü qrup 50-əm, biz 50-lərin qeydinə qalmalısınız. Haçana kimi biz kirayələrdə yaşayacaq. Valla belə bir çıxmasın, bezmişəm. Kirayədən çıxsam mən əgər, ödəyə bilmirəm onsuz o kirayə pulunu. Kirayədə çıxsam, yəni geyib mən parklarda qalası deyiləm, parklarda gecəliyəsi deyiləm. Həsənli Bəkir Arızalıoğlu. Bildiyiniz kimi bu karantin rejimində işlər bağlayıblar. Bütün hansı orqanlara müraciət eləmişik, yəni tək icra orqanları deyil, bələdiyyə orqanları deyil, hansı orqana müraciət eləmişik, işlə bağlı bizə yardım göstərilməyib. Özüm də gəlmişəm Bakıda, kirayədə yaşayıram. Günü 10 manata su satırdım karantindən qabaq. İndi iş yerlərimizi bağlayıblar. Hara şikayət edirik, deyirlər Dövlət Sosial Müdafiə Fonduna müraciət edin. Ora gedib müraciət edirik, bizə gətirir, fəhləli işi verir. Mən də 3 dəfə ağır əməliyyat keçirmişəm, belə qismazın. Qasıq nahiyəmdən əməliyyat olunmuşam. Yəni, mənə də fəhləli işi olmaz konkret. Yəni, gətirib mənə fəhləli işi verirlər, deyirlər ki, günün 5 manata budur. İstəyirsən budur, istəmirsənsə yaxşı olun. Yəni belə bir sımasın, 110 manat pensiya alıram, onu hər ayını 50 manat hökumətə pul ödəyirəm. Yəni, özüm də 3-cü qrup 50-əm, baxa bilərsiniz, burada yəni sənədlər var. Əməliyyat olunan da həkimlər 1000 manat pul tələb elədilər məndən. Ki, yəni bizdə pulsuz əməliyyat deyil. Dövlət hesabına olan xəstəxanada yəni pulsuz əməliyyat olunmur, bu bir. İkincisi də ki, bir tərəfdən, yəni valla, necə deyim sizə, qabaqda 2 dənə əməliyyatım var. Müraciət edəmişəm, icbari tibbi sığortaya, icbari tibbi sığorta deyil, karantinlə bağlı işləmirik. Hansı orqana gedirik, mənim əzizim, işləmirlər. Çölə çıxırıq, polis cərmə yazır. Hara gedirik cərmə-cərmənin axırında, belə bir çıxmasın. Ağırda mən, o vəziyyətə çatmışam ki, istəyirəm gecəni yatanda dərman içim, özümü öldürüm. Dövlət tərəfindən bizə bir dəfə yardım olunmuyub. Bir dəfə ərzaq payı gəlibdi, ikinci səfər müraciət eləyə bilmirik biz. Bilirsiniz niyə o da, yəni bir dəfə müraciət eləyəcək, iki dəfə, üç dəfə, axırda deyəcəklər ki, bizim sizə borcumuz yoxdur. İndi hara müraciət eləyək biz? Yəni, bütün icra orqanlarına müraciət etmişəm, özüm Binəqədidə yaşayıram. Binəqədi rayon icra hakimiyyətinə getmişik, deyirlər ki, karantin rejimi olduğuna görə biz şişəmliyik. Bizlə maraqlanmırlar, 51 insanla maraqlanmırlar. Çölə çıxırıq, polis bir tərəfdən cərmə yazır. Valla evimdə belə bir çıxmasına acsız oturmuşam. Yəni, bir həftədir mən acından yemək yemirəm. El olur ki, üzr istəyirəm ifadəmə görə, acından qan qusuram. Bir dənə orqan, yəni belə pismasın, gəlib maraqlanmır. Deyirlər ki, müraciət eləyəndə də deyirlər ki, 110 manat pensiya alırsan. 110 manatın 50 manatını mən dövlətə ödəyirəm. 60 manat qalır yerdə. Mən onunla belə pismasın, bilinmir kirayə pulunu ödəyək, bilinmir ki, yəni yemək pulumuzu ödəyək. Nə edək, hara müraciət eləyək, onu heç bir orqan cavab vermir bizə. Yəni dəfələrlə, onlayn şəkildə də, internetlə də müraciət eləmişik. Şikayətimizə baxılmır. Yəni, mən valla bu dövlət orqanlarından kömək gözləyirəm, dəstək gözləyirəm ki, belə bir çıxmasın, yardım eləsinlər. Daha ki, kirayələrdə qalmaqdan bezmişəm. Belə bir çıxmasın, kirayədən mən çıxandan sonra məcburiyyətindəyəm ki, parklarda gecələyim. And olsun Allah, bir orqan, yəni bir dövlət orqanları bizim şikayətimizə baxılmır. Hara gedirik, hansı orqana müraciət edirik, deyirlər ki, karantindir, işlər bağlıdır, dayandırılıbdır, biz də işləmdik. Yəni, sonda mən onu bildirmək istəyirəm ki, yəni bizim bu dövlət orqanları işləmirsə, karantin rejimində işləmirsə, onda vətəndaşlara yardım eləsin. Bu 190 manatı verdilər belə bir sınmatı. Əslində o 190 manat bütün vətəndaşlara verilməlidir, 50-lərə də verilməliydi. Apardılar onlar belə bir sınmatı. Düşənlə düşdü, düşməyənlə düşmədi. Bizim ailədə şəxsən belə bir sınmazın.
Mənim bacım heç arada işləmirdi, nə xəstəliyi yox idi, nə bir şey yox idi. Müraciət elədi 190 manatla bağlı, ona da vermədilər ki, nədənədir evinizdə gəlir var. Qardaşın pensiya alır, anam pensiya alır. Bu pensiya ilə də valla belə pismasın, biz bilmirik ki, dərmanlarımızın pulunu ödəyək, bilinmirik ki, yəni yeməyimizi, içməyimizi təmin edək. Bu bilinmir. Əlaqə nömrəsidir, yəni? 070-728-7292 Bir də təkrar edin. 070-728-7292